Şəmkirdə yerli bələdiyyələrin nəzdində yaradılan məhdud məsuliyyətli cəmiyyətlər artıq aqroparkın tərkib hissəsi kimi fəaliyyət göstərəcək. Nəticədə cəmiyyətlərin istehsal olunan kənd təsərrüfatı təyinatlı məhsulların çeşidlənməsi, saxlanılması və satışı həyata keçiriləcək ki, bu da fermerlərə əlavə dəstək deməkdir. Sahibkarlar məhsullarını aqroparkda təhvil verməklə yanaşı, aqroparkda da sahibkarların yüksək reproduksiyalı toxumla və məhsuldar meyvə ağaclarının tinkləri ilə təmin olunmasına şərait yaradacaq. Buna imkan verən niyyət protokollarını 45 bələdiyyənin nəzdində yaradılan 42 məhdud məsuliyyətli cəmiyyətlə imzalanıb. Hazırda aqroparkda Kənd Təsərrüfatı Nazirliyinin yanında Dövlət Fitosanitar Nəzarəti Xidmətinin bitki karantini laboratoriyası fəaliyyət göstərir. Bir pəncərə prinsipinə əsasən Dövlət Gömrük Komitəsi və digər qurumların fəaliyyəti mövcuddur. Bizim kompot xəttimizdə gün ərzində 7-10 min ədəd, su xəttində isə 1 saatda 3 min ədəddən yuxarı istehsalımız olur. Böyük istehsaldır. Bu istehsalın saxlanılması, qablaşdırılması və yaxud satışını təmin etmək üçün aqroparkda bütün şərait var. Bugün aqroparkla imzaladığımız niyyət protokolu bizim işimizi daha da asanlaşdıracaqdır. Yəni ki, biz məhsullarımızı burada həm satışını, həm saxlanmasını təmin edə biləcəyik. Bu bizi daha da ruhlandırır.